Hörmətli izləyicilərim, sizə bir dənə villa bağ evi təqdim edəcəm bu günləri. A'dan Z'yə qədər. Divar saatından zibil qapısına qədər. Mebelindən xalçasına qədər. Evin üçün top dolu bir evdir. Şəxsi istifadə üçün tikilib. Bugün plan dəyişir, sahibinə bəs pul lazımdır. Ona görə bu gözəl bağ evi heç satılası bağ deyil də, amma satır. Təəssüf olsun ki, satır. Kim alsa Allah xeyrini versin. Bağ evi gördüyünüz kimi 180 kvadrat və 7 sotun içində dəyərli izləyicilər. Bu isə manqalxanası, əyləşmək üçün stolu, yerləncəyi, əlavə o tikili də bir evdir. Bir otaq, hamam tualet, kuxunası, içi dolu əşyalı, kanserlərinə kimi. Yekə bir hovuzu var gördüyünüz kimi. Burada iki dəfə çimir sahibi. Villanın tarixçəsini danışım sizə. Pandemiya dövründə torpağı alıb, özü başlayıb tikməyə evdə üçün. Bu ilki gündə 205 min manata satır. Həmən o qoyduğu pul Liboy müştəriyə subutalini göstərə bilər ki, ondan çox pul xərcləyib bu villa. İndi özünüz baxanda görəcəksiniz, hörmətli izləyicilər. Burada palma ağacları, yolka ağacları var. Bura bayaq söylədiyim kimi bir ayrıca bir evdir. Pol hissəsi, yataq otağı, isti döşəmə də özüdə. Bura hamam otağıdır. Bura kuxunasıdır. Kanseri, televizoru, kaldeniyi, elə burada olan elektronikalar, məişət texnikaların qiyməti bir aləmdir. Bu bir addin otağıdır. Səsini mühafizə də verə bilərsiniz və yaxud da ki, yaşlı insanlar da burada rahat qala bilər. Burada yenə çöldə belə bir duşavoyu var. Villanın qabaq hissəsi bura sayılır. 7 sotun içində yol asfaltdır. 4 maşın rahatlıqla girir. 2 maşın bura. 1-2 maşın da bu hissəyə girir. Bundan əlavə də arxada əkin üçün belə qəşək səliqəli torpaq sahəsi saxlanılır. Bu isə villanın ön hissəsidir. Fasad görünüşü, 4 otaq, 180 kvadrat, 4 pilləkan hündürlüyündə kürsü verilmiş. Əlavə verandası da var. Mən sizə evə dəvət edeyim. Tam hissəsi çəkmiş sadı. Öz üçün tikdiyinə görə keyfiyyətə önəm verir sahibi. Bu isə girəcəkdir villanın. Girən kimi paltar şkafı, yer laminatdır. Bura zal otağıdır. 3 vitraj pəncərəsi var. Dolu dolu evdir də izləyicilər. Mebillər, televizorlar, lüstur, pərdə, sistemi, kombi, stol, stol. Arxada isə belə bir şəbəkə. Gələk yavaş-yavaş koridor hissəsinə. Burada yerə bir koridor. Sağda mətbəx güşəsidir. Mətbəxin yeri isti qranitdir. Mətbəx mebili yığılır, bütün elektronikalar lazım olan var, verandaya çıxış və burada əyləşmək üçün, səhər-səhər, zaftırıq üçün gözəl bir güşə. Özü demişkən, günəşdir, səhər çıxır, aytura. Bir dənə ləzzət edir, promo relaxsızlar deyirsə, şirin çay ilə deyir, qarışırsan deyir, qar ekranı, nə gedir? İndi isə mən sizə kombi otağını göstərirəm. Burada artıq kombilər filan pitimit qalar üçün yeridir. Bu hissə ümumi qonaq üçün hamam otağıdır. Burası geniş bir 30 kvadrata yaxın yataq otağı izləyicilər. Yataq mebili, şkafı, içində daxilində hamam otağı var. Burada böyük bir vitrajlı pəncərəsi var. Eyvan kimi istifadə eləməyə. Keçən indi digər yataq otağına. Bu arada onda sizə deyir ki, subutayni, laminat moşdur da. Yəni evdə hita heçə yoxdur. Uzun bir radiator istilik üçün gözəl aboy və bu bir növbəti yataq otağıdır. Burada da eynən mebillər filan var. Yəni, əlavə ehtiyac olmayacaq, neysə bir damaşıqlarınızı götürün gəlin, əziz izləyicilər. Və bu da sonuncu bağın, villanın yataq otağıdır.
Tam kupçalıdır torpağında, evində. Dəyərli izləyicilər, 205 misdar qiymətdir. Mənim əlaqə saxlayıb daha ətraflı məlumat almaq üçün yeri, yerləşmə yeri haqqında mən sizə geniş məlumat verirəm telefonda. Görüşərik, sağ olun, var olun.